Karaciğer sirrozu nədir? Karaciğer sirrozu aslında karaciğerin toxmasının başka bir toxmaya keçməsidir. Yəni karaciğerin öz normal quruluşunu itirib başka bir quruluşa keçməsidir. Bunun arxasında təbii ki xəstəliklər və səbəblər dayanır. Karaciğerin bizim bədən üçün çox önəmli funksiyaları var. Və həmin funksiyaların karaciğer toxması dəyişdikcə itməsi baş verir. Karaciğer sirrozu zamanı ortaya çıxan əlamətlər, daha sonra isə bunun səbəbləri haqqında danışacağım. Qaraciyər sirrozu zamanı bədənin hər yerində əslində dəyişikliklər baş verir. Qaraciyər sirrozu zamanı bədənin qarın nahiyəsində şişmə şəklində müşahidə olunan maye yığılması baş verir. Bu ona görə baş verir ki, qaraciyərdə əslində protein sintezi olunur. Qaraciyər funksiyası olmadıqdan sonra bu protein sintezi aşağı düşür. Yaxşı, biz anlayaq görə protein sintezi olmadıqda nə baş verir? Bizdə sintez olunan proteinlər damarların divarına tutma qabiliyyətinə malikdir. Əslində damarı biz bir boru kimi düşünsək də, damar divarlarında məsamələr var, yəni deşiklər var. Bunlar bədəndən əslində mayenin süzülmə və yenidən sovurma funksiyalarına malikdir. Qaraciyərdə sintez olunan bu proteinlər isə həmən bu məsamələri tutmaqla mayenin, yəni qanın qan damarında qalmasına xidmət edir. Və bizdə bu protein sintez olunmadıqda isə bu məsamələr örtən bir şey olmadığı üçün mayenin qan damarından süzülməsi baş verir və qarının şişməsi baş verir. Bundan başqa isə yenə də ümumi simptomlar, bədəndə yorğunluq, aşırı tərləmə halları, qaşınma, sarılıq kimi əlamətlərin ortaya çıxması müşahidə oluna bilər. Qaraciyər sirrozunda isə spesifik əlamətlər də ola bilər. Bu əlamətlər şəkildən də gördüyünüz kimi hörümçək toruna bənzər qan axınlarının və yaxud kiçik damarların, qanla zəngin damarların görünməsi ola bilər. Bu, məhz qaraciyər sirrozunda ilkin çıxan əlamətlərdən biridir. O cümlədən dırnaqların altının tamamilə ağ və yaxud süt rəngdə olması da müşahidə edilə bilər. Və əllərin və ayaqların iç tərəflərində qırmızıntı rəng dəyişmələri də məhz qaraciyər sirrozunda müşahidə olunur. Ən önəmli simptomlardan və yaxud dəri dəyişmələrinin biri isə qarın nahiyəsində məhz damarların qabarıq şəkildə görsənməsidir. Bu əlamətlər hamısı birlikdə məhz qaraciyər sirrozunda ortaya çıxa bilir. Sual olunur ki, qaraciyər sirrozu nəyə görə ortaya çıxır? Ümumi anlamda desək, qaraciyərin zəhərlənməsi. Orqanizmin yox, qaraciyərin zəhərlənməsi. Biz bilirik ki, əslində maddələrin çox hissəsinin parçalanması qaraciyər üzərindən baş verir. Amma biz bir şeyi çox şəkildə qəbul etdikdə, qaraciyər artıq bu funksiyanın öhdəsindən gələ bilmir və bu onun üçün artıq zəhərlənmə olur. Zəhərlənmə isə təbii ki, içki içən insanlarda daha çox olur. Yəni, alkoqol zəhərlənməsi. Davamlı insanlarda, içki içən insanlarda məhz qaraciyərin toksikləşməsi, öz funksiyasının itirməsi, toxuma çevrilişi və tamamilə qaraciyərin sirrozuna gətirib çıxardır. O cümlədən çoxlu şəkildə dərmanları içmək və dərmanların funksiyasının düzgün təyin edilməməsi, aşırı şəkildə dozalanma, kimyəvi təsirlər nəticəsində də qaraciyərdə zəhərlənmə baş verə bilər. Hər dərman təbii ki qaraciyərə toksik təsir göstərmir, çünki böyrəklər vasitəsilə də süzülüb gedən dərmanlar var. Və yaxud ola bilər ki, bəzi insanlar kimyəvi işlərdə işləyir və daima kimyəvi maddələrin təsirinə məruz qalma, təbii ki, uzun müddətdə bu qaraciyər sirrozunun ortaya çıxmasına gətirib çıxarda bilər. Bundan başqa virus xəstəlikləri, təbii ki, hepatit virusu. Ola bilər ki, hər hansı bir hepatit virusu var və bu sizi qanama zamanı qan vasitəsilə sizə də keçə bilər. Bu uzun müddət 10-15 il ərzində səssiz qala bilsə də, bu virus bir zaman sonra qaraciyərdə artıq öz işini görmüş olur və qaraciyərin iltihablanmasına zaman-zaman isə qaraciyərin sirrozuna gətirib çıxardır. Artıq müasir zamanda isə bu virus dərmanları vasitəsilə bu virusların məhvinə, yəni müalicəyə başlamaq mümkündür, yəni bundan xilas olmaq mümkündür. O cümlədən qaraciyərin qurd xəstəliklərində həm qaraciyərin sirrozu ola bilər. Bu təbii ki, irəliləmiş mərhələdə olur, amma qaraciyərdə iltihablanma və iltihab nəticəsində bunun zamanla davam etməsi və qaraciyərin funksiyasının aşağı düşməsinə yol aça bilir. Maddələr mübadiləsinin pozulması da bizdə qaraciyər funksiyasının pozulmasına gətirib çıxarır. Bəzi insanlarda ola bilər genetik xəstəliklər var. Məsələn, misin bədəndən atılmaması. Bu zaman gedir mis elementi bizdə qaraciyərdə yığılır və uzun zaman sonra qaraciyərin funksiyasının itməsinə səbəb olur. Ən önəmli səbəb isə qaraciyər damarlarının trombozudur. Yəni qaraciyərdə qan axınının tromblar vasitəsilə tutulmasıdır. Tromblar bizdə müxtəlif səbəblərdən yarana
bilər. Bunu bir önceki videolarda danışmıştım. Həmin tromblar qaraciyər tutduqdan sonra qaraciyərin qanla təminatı zəifləyir. Yəni bir şeye qan gəlmədikdə isə artıq oksigen gəlmir, qidalanma olmur. Qidalanma olmayan bir şeydə isə artıq funksiya aşağıya düşür. Yəni bunu biz özümüzdən də götürə bilərik. Bir şey yeməsək həyat fəaliyyətimiz aşağı düşer. Bu təbii ki orqanlar üçün də belədir. Tromb gedib bir damar tutduqda həmin orqanın funksiya qabiliyyəti aşağıya düşür. Qaraciyərin ağırlıq dərəcəsini 3 yerə ayrılırlar. 3 yerə ayrılma isə müxtəlif əlamətlərə və dəyərlərə görə müəyyən edilir. Ən önəmli dəyərlərdən biri protein dəyərləridir, o cümlədən qanın laxtalanma dəyərləridir. Bu kimi 5 amil var. Bu 5 amili birlikdə dəyərləndirirlər. Yəni birbaşa müayinə ilə demirlər ki, səndə 2-ci dərəcədə, 3-cü dərəcədə. Önəmli 5 faktor var ki, həmin faktoru ümumilikdə dəyərləndirilir və qaraciyərin hansı ağırlıq dərəcəsinin olması müəyyən edilir. Qaraciyər sirrozunun müalicəsi isə əslində qaraciyər sirrozunun çatışmazlığının son mərhələlərinə çatmağın qarşısını almaqdır. Yəni o artıq başlayıbsa, sirroz mərhələləri keçibsə, geri dönməz bir mərhələyə başlayır və önəmli addım isə həmin bu irəliləmənin qarşısını almaqdır. Bunun isə arxasında nə dayanır, onu aradan qaldırırlar. Yəni bu qaraciyər sirrozu olan kimi spesifik müalicə yox, ona hansı xəstəlik səbəb olubsa, onun qarşısı alınır. Məsələn, bu ola bilər ki, dərman içirsiniz, o zaman dərman kəsilir və insanın həyatı funksiyalarını bərpa edirlər. Ola bilər sizdə bədəndə qarın nahiyədə maye yığılıb, funksiya vasitəsilə həmin mayeni çıxarmaq və bədənə protein köçürmək lazımdır. Protein təbii ki, həkim tərəfindən təyin olunur. Siz gedib, yəni onu özünüz almalı deyilsiniz. Yüksək protein dəyərləri də insan üçün zərərlidir. O cümlədə baxılır ki, həmin insanda vitamin sintezi pozulduğuna görə əlavə vitaminlər və yaxud qidalanmalar dəyişdirilir. Yəni bu, hər bir insana spesifik olaraq təyin edilir. İnsanın öz üzərinə düşən vəzifəsi isə əslində toksiki maddələrdən uzaq durmaqdır ki, bunun da ən öncəsi spirtli içkilərdir. Spirtli içkilərdən sonra isə təbii ki, içdiyimiz dərmanlar dayanır. Ona görə hər bir insanın vəzifəsi sağlam həyat yaşayış qaydalarına əməl etmək və xəstəliklərə tutulmamaqdır. Çox yaxşı ki, qaraciyər sirrozu çox da rast gəlinmir. Bu sadəcə xroniki bir xəstəlikdir və uzun müddətli bir gedişi var. Bugünlük bu qədər dostlar. Növbəti videoda görüşərik. Sağ olun, sağlıqla qalın.